Bilmək istəyərdik, təkcə ağacların suvarması, tinklərin suvarmasından savayı Abşeronda kifayət qədər su problemi var, həm də bir Xəzər dəniz imkanlarımız var. Yəni onu böyütmək. Bütün Abşeron yarımadası üçün və yaxud da suya daha çox ehtiyacı olan bölgələrimizin istifadə etmək mümkün deyil. Çünki 8 ildə bu layihə icra olunur. Qeyd etdiyim kimi, əslində həmin o zavodun özünün də belə deyək, imkanlarının əlavə ciddi tədbirlər görmədən artırma imkanı var. Lakin dediyim kimi, Abşeronda yeni ayrıca bir zavodun qurulmasına bağlı hazırda tədbirlər planından irəli gələrək danışıqlar aparılır. Yəni bu sırf içməli su təchizatına yönləndiriləcək və ən yüksək standartlara, yəni Dünya Səhiyyə Təşkilatının standartlarına uyğun içməli təmiz su olacaq. Yəni ki, bu gələcəyə baxışdır. Yəni, belə deyim də, bu su çatışmazlığı fonunda alternativ su mənbəyi kimi bu istiqamatı əlbəttə, yəni, burada yeni zavodun Abşeronda qurulması bayrağı baxılır.